Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Ev yerləşir Sabunçu rayon Zabrat Məhəmməd yolunda, mərkəzi yola yaxın məsafədədir. Ümumi 1,8 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 65 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondur. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. İkinci yataq otağı. Hamam və sanitar qovşaq. Dəhlizin sonunda solda üçüncü yataq otağı və girişdə dəhlizdən solda qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə 1,8 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 65 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Qeyd etdiyim kimi, mərkəzi yolada yaxın məsafədə yerləşir. Qiymət 65 min manat.